Zəfər yaxında bizim olacaq, bilirəm. Mən bunu ümidlə gözləyirəm. Allahdan əskərə güc diləyirəm. Sevirəm vətənim, Qarabağı mən. Hər kəs torpağın həsrətindədir. Ümidlə gözləyirik qələbə günün. Sevinclə, inamla vurur qəlbimiz. Qələbə çalacağımıza inanırıq biz. Hər gün xəbərlər qürurla izlənir. Torpaq almışıq, xəbər gözlənir. Qarabağ Azərbaycandır sözləri dinlənir. Düşməni vətəndə istəmirik biz.